həmin şəhid verilən ölkənin Biləsuvar rayon icra hakimiyyətinin qabağında bayrağın vəziyyətinə baxın. Biləsuvar rayon icra hakimiyyəti binasının qarşısında Azərbaycan bayrağı yerdə əzilmiş vəziyyətdə görüntülənir. Videonu qeydə alan vətəndaş İqbal Nuriyevin şərhinə görə bayrağın bu halda olmasına etirazını bildirsə də ərazidə olan bir şəxs ona kobud cavab verib. Həmin şəhid verilən ölkənin Biləsuvar rayon icra hakimiyyətinin qabağında bayrağın vəziyyətinə baxın. Azərbaycan bayrağıdır. İcra hakimiyyətinin qabağıdır. Pardon. Burada bir tane dayı var. Dayı deyirəm ki, bu niyə belə, bu nə vəziyyətdir? Niyə belə hörmətsiz olunur da bu bayrağa? Neçə min dənə şəhid verilib, şəhid bükülüb bu bayrağa. Bayraq müqəddəsdir. Belə eləmək lazım deyil. Mənə deyir ki, gedir işinlə məşğul ol. Qaçdı gizləndi. Bax, o yandadır. Bu da hanı. O yandadır. Baxın, gördüm baba, qaçdı getdi. Bax, gəlir deyəsən. Görürsünüz yəqin ki. Bayrağın gününə baxın.